Kadınlar müstəqil Azərbaycan Respublikasının, Azərbaycan vətəndaşlarının, Azərbaycan xalqının böyük bir hissəsini təşkil edir. Kadınlar bizim devlətimizin, devlətçiliyimizin, bizim müstəqilliyimizin, bizim bugünümüzün, gələcəyimizin dayağıdır. Ona görə də kadınların bayramını bütün bizim cəmiyyətimiz birlikdə bir aziz bayram kimi qeyd edir. Mən sizə təşəkkür edirəm. Sizin qəhrəmanlığınıza görə, sizin dözümlüyünüzə görə, sizin ölkəmizə, millətimizə, devlətimizə sədaqətinizə görə və xüsusən sizin Azərbaycanın ağır anlarında, ağır dövrlərində Azərbaycan devlətçiliyinə və şəxsən mənə bir prezident kimi dayaq olduğunuza görə. Çox sağ olun, sizə xoşbəxtlik, can sağlığı arzu edirəm.